Bugün ölkəmizin hər yerində, xüsusilə də paytaxt Bakıda yeni memarlıq abidələri yaradılır və şəhər salmanın müasir nümunələri tətbiq olunur. Məhz bunun sayəsində paytaxt Bakı və onun ətraf qəsəbələri günü-gündən gözəlləşir, abadlaşır. İnsanların sosial şəraitinin tam təminatı və istirahətlərinin mənalı keçməsi üçün lazımi infrastruktur yaradılır. İnsanların istirahəti üçün yaradılan əsas şəraitlərdən biri də salınan parklardır. Paytaxt Bakının yaşıl parklar, bağlar şəhəri olduğunu nəzərə alsaq, bu yerlər göz oxşuyur, şəhərə xüsusi yaraşıq verir. Son illərdə Prezident İlham Əliyevin təşəbbüsü ilə Bakıda çoxlu sayda park salınıb və açılışında şəxsən özü iştirak edib. Demək olar ki, son illərdə açılan yeni parklar Bakının sosial-ekoloji durumunu daha da yaxşılaşdırıb, şəhərin simasını dəyişib. Nəticədə paytaxt daha da gözəlləşib. Məsələn, Bakının Yasamal rayonu ərazisində yerləşən Təzəpir məscidinin qarşısındakı yeni bağ və Füzuli küçəsi boyunca salınan mərkəzi park bu gözəlliyə ən örnək nümunələrdəndir. Keçmiş Sovetski adlanan ərazidə abadlıq və yenidən qurma işlərinin bariz nümunəsi olan bu ərazi orijinal layihə əsasında yüksək səviyyədə abadlaşdırılıb. Buranın ən mühüm xüsusiyyəti Nəriman Nərmanov prospektindən Heydər Əliyev sarayına dək olan ərazidə piyadalara yol keçmədən maneəsiz hərəkət imkanının yaradılmasıdır. Layihənin əsas məqsədi şəhərin simasını daha da gözəlləşdirmək, paytaxt sakinlərinin və turistlərin mədəni istirahətinə xidmət etməkdir. İstirahət məkanında insanların rahat hərəkətini təmin etmək məqsədi ilə yeraltı və yerüstü piyada keçidləri istifadəyə verilib. Ərazisi 20 hektar olan parkın 14 hektarında yaşıllıq salınıb. Burada 2100-dən çox 19 növ ağac və 137 mindən artıq gül və kol bitkiləri əkilib. Qeyd edək ki, Bakıda həyata keçirilən abadlıq, quruculuq işlərinin həcmi daha da artıb. Bu işlər paytaxt sakinlərinin və ölkəmizə gələn turistlərin istirahəti üçün ən müasir parkların və yeni-yeni yaşıllıq zolaqlarının salınması ilə müşahidə olunur. Bütün bunlar Bakını dünyanın ən gözəl şəhərlərindən birinə çevirib. Bu mənada yeni park, istirahət məkanı və güşələrin yaradılması, əhaliyə xidmət göstərən müasir infrastrukturun qurulması bu məsələdə mühüm rola malikdir. Bakının simasının daha da gözəlləşməsi baxımından mühüm rol oynayan parklardan biri də Dədə Qorqud Parkıdır. Qədim Azərbaycan tarixi və mədəniyyətinin açıq havada nümayişi meydanı və yaxud 6 hektar ərazidə salınmış Bakının ən böyük parklarından biri hesab edilən Dədə Qorqud Parkı. Burada istirahət üçün hər cür şərait yaradılıb, abadlıq işləri aparılıb, ən müasir tələblərə cavab verən işıqlandırma sistemi quraşdırılıb və süni göl yaradılıb. Parkın mərkəzində isə heykəltaraş Göyüş Babayevin Kitab-ı Dədə Qorqud abidəsi ucaldılıb. Bakının Nərmanov rayonunda, Adam Universitetinin və Bakı Zooparkının yanında yerləşən parkın ərazisində sahəsi 3 hektar olan süni göl və şəlalə var. Burada ölkəmizin qədim tarixi və zəngin mədəniyyəti ilə bağlı toplanan məlumatlar şübhəsiz ki, şəhər sakinlərinin, qonaqların, xüsusilə də Azərbaycan Diplomatik Akademiyasının yerli və əcnəbi tələbələrinin informasiya almasında mühüm rol oynayır. Bundan əlavə məkana gələnlər katamaranları kirayə edərək göldə gəzə bilərlər. Parkda pulsuz Wi-Fi xidməti quraşdırılıb. Yeni salınan park Bakı şəhərinin simasının daha da gözəlləşməsinə geniş imkanlar açaraq paytaxt sakinlərinin istirahəti baxımından xüsusi əhəmiyyət daşıyır. Paytaxtda mövcud olan daha bir möhtəşəm istirahət küşəsi, insanlar arasında Qış bulvarı kimi tanınan park kompleksi Bakının Füzuli küçəsi ilə Mirzağa Əliyev küçəsi arasında inşa olunan və 4500 avtomobil tutumuna malik yeraltı avtomobil dayanacağının üstündə salınıb. Bu kompleks şəhərin içindəki ən böyük parklardan biri hesab edilir. Ümumi ərazisi 7 hektardır. Parkın uzunluğu 1 kilometr, eni isə 150 metrdir. Böyük quruculuq işləri nəticəsində salınan yerlərdən biri də Koroğlu parkıdır. Postamentlə birlikdə hündürlüyü 23 metr olan abidə xalq qəhrəmanı Koroğlunun xatirəsinə ucaldılıb. Elə məhz park da onun adı ilə bağlıdır. Burada sakinlərin istirahətinin tam təmin olması məqsədi ilə hər cür şərait yaradılıb və parkın ərazisində İtaliyadan gətirilmiş 20 işıq dirəyi və 30 oturacaq yerləşdirilib. Bu parklar Bakı sakinlərinin və qonaqların əsl istirahət məkanı üçün unikal yerlərdir. Bakı Şəhər İcra Hakimiyyətinin şöbə müdiri Coşqun Cəbrailovun sözlərinə görə sakinlər tərəfindən salınan parklara tələbat olduqca çoxalıb. Son illərdə cənab prezidentin səyləri nəticəsində Bakı şəhəri parklar şəhərinə çevrilib və bu proses davam etməkdədir. Biz tez-tez yeni parkların açılışının şahidi oluruq. Bakı şəhəri parkların sayına görə qabaqcıl şəhərlər sırasındadır. Bundan başqa, son illərdə Adi İctimai Birliyi və Şəxsin Təşkilatının rəhbəri Leyla xanım Əliyevanın fəaliyyəti nəticəsində
90'a yaxın park tipli məhəllələr yaradılmış və bu proses davam edir. Yeni parkların yaradılması ilə yanaşı, onların xidmətin göstərilməsi məsələsi də çox vacibdir. Bakı Şəhər İcra Hakimiyyəti tərəfindən mütəmadi olaraq mövcud parklarda monitorinqlər keçirilir və aşkar olunmuş nöqsanların aradan qaldırılması ilə bağlı lazımi tədbirlər görülür. Bunu da qeyd etmək istərdim ki, bugün biz parklara tələbatın artmasının şahidi oluruq. Sakinlərimiz parklarda gəzintiyə böyük üstünlük verir və bu da şəhərimizdə bir növ park mədəniyyətinin formalaşmasını göstərir. Bir sözlə, salınan parklar insanların sağlamlığına və istirahətinə yönəlmiş dövlət qayğısıdır.